Şəmkirdə atası ilə birgə yolu qarşı tərəfə keçmək istəyən 1998-ci il təvəllüdlü Səman Nağıyevana avtomobil vurub. Yaralı Gəncə şəhərində yerləşən xəstəxanaların birinə aparılan zaman dünyasını dəyişib. Hadisəni törətməkdə şübhəli bilinən sürücü isə avtomobili ilə ərazidən qaçdığı bildirilir. Bu gün Siyəzən rayonunda yük maşını ilə minik maşının toquşması nəticəsində dünyasını dəyişən 3 nəfərin orta məktəb şagirdləri olduğu məlum olub. Siyazən şəhəri Mikail Müşfiq adına 2 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdləri 2006-cı il təvəllüdlü Abbasov Rəvan Malik oğlu, Abbasov Nihat Babək oğlu və 10-cu sinif şagirdi 2007-ci il təvəllüdlü Məmmədli Akşin Vüqar oğlu dünyasını dəyişib. Qeyd edək ki, Şabran rayon sakini 1992-ci il təvəllüdlü Məmmədov Nicat Çamranoğlu idarə etdiyi Audi markalı 99 DN 744 dövlət qeydiyyat nişanlı nağdiyyət vasitəsində hərəkətdə olarkən idarəetməni itirərək yolun hərəkət hissəsindən kənarda dayanan Mercedes markalı 99 BB 340 dövlət qeydiyyat nişanlı yük avtomobilinə çür